çoğu adam düşünmedi indi. Neyi dokuysan dese şu webde sorulaşsa sen zor özgürlüğe bir tekin sen okusun oku, kitap oku, ne bileyim dediler ama düşünmedi köpçeli. Yani indi taza girip yatırgan bu kanına bu neyle şöyle iyi düşünge adamlar ait ama şimdi yaxşı. Mən adım Kerimov Zufər. Data Oku Mərkəzində Frontend 160 qrupasında oxuyum. YouTube-da çox fərqli video görürəm mən, şulada görüb qızıqışım cəlb olan yaşlıqdan kompüterli zilisi bağlamam, çox kompüter oynamam, şu səbəb olan, şu kurslarlaşma. İyi Foundation kursunda Serdar Ustaz şu təfsiyə bəriyən şu kursuna. Mən bunun diye okul merkezini çok vaktan bana kıdırı bürgen ben. İyi halam aitken, şimdi diye ne asılgan. Ben balam yer çekme, sen ambartan, şimdi diye. Geniş şöyle okuşunu başlamam ben. Ders ötüşleri zor, maya kadı. Harizmde bir tane olsa gerek bunun diye okul merkez. Boş aklımda kitap okuyman, yerde kitapla ayak mıydı öyle ki şundan. Bir öğlen hayat icadını okuş, şunun diye kitapla ayak adı. Ders ötüşleri ayarları zor ötedi. Haftada 3 gün gələmiz, 3 saatdan boladı. Əgər bilməyən nəsələrimiz olsa, yəni Lüboy vaxtı gəlsək, damında şöyda boladı, ur gətibərədi. Hazırsa dərslərin yaxşı üzərin səyəkədir. Oktusunu bilim bərisi zor, mayaqadır. Köp nəsələrin ur gətədilər. Dərsdən taşqarı özlərəm, köp rak ur gətədilər. Hazırda Ansiplash saytını, klon versiyasını hesab etmə. Ansiplashını backend açıq, şimdi backendindən tartıb alıb rəsimləri qoyub, şunları işə bürtmək hazırda. Mənə bu kursu oxuşumda maqsad, bürövə gərəkli insan buluş. İyi, atanəmli, gələcəkdə şunları baxıb biliş, yaxşı yaşaş, həyatımda məzlumluq geziş. Mənə motivasiya boladı insan bu, özümdə arqadakı insan, onu görüb, mənəm şunun dimosanın içki oladı, ya. Oxuşa görülməkən insanını görüb, heç ədə işləmədi insanını görsəm, mənəm şunun boqqasam işə təmən, deyip oylaşı, maketle motivasiya. İyi şunun dimomasıqa hərəkət qılamaq.